Bu gün 1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür. Sabahımız, gələcəyimiz olan uşaqların bayramıdır. Digər ölkələrdə olduğu kimi Azərbaycanda da bugün özəl, xüsusi böyük təntənə ilə qeyd olunur. Və bugünə özəl olaraq Dəniz Kənarı Bülvar İdarəsinin təşkilatçılığı ilə ölkənin müxtəlif bölgələrindən, xüsusilə də Ucqar kəndlərindən olan 50-dən artıq şəhid övladlarını məhz bura, Dəniz Kənarı Bülvar ərazisinə səfəri təşkil olunub ki, onlar bugün səhər saatlarından artıq buradadırlar və axşama qədər buradakı həm atraksiyonlardan istifadə edəcəklər, həmçün də onlar üçün yaradılan xüsusi bir proqram var ki, onlar gün boyu ondan yararlanacaqlar və birlikdə əyləncəcəklər. Qeyd etdiyim kimi, 50-dən artıq şəhid övladı məhz bugün burada bir aradadılar. Onlar məhz bu cür əyləncəli vaxt keçirirlər və qeyd etdiyim kimi, bu günün sonuna qədər davam edəcək. Buradan sonra da onlar üçün müxtəlif qeyd etdiyim kimi proqramlar var və onlar o proqramlarda olacaqlar və bütün gün boyu da onların yanında müxtəlif cizgi filmlərinin qəhrəmanları onlarla birlikdədirlər, onları əyləndirirlər. Və siz də görüntülərdə onları görürsünüz. Çox xoşbəxt şəkildə əylənirlər. Mən istəyirəm elə bağır, operatorun bağırı sizə görüntülərdə daha yaxından göstərsin. Uşaqların üzündəki o xoşbəxtliyi, sevinci istəyirəm sizə göstərdim. Bəli, qeyd etdim ki, məhəllədən artıq şəhid övladı bugün buradadırlar, birgə vaxt keçirlər və onlar üçün yaradılan məhz bu əyləncəli proqramdan istifadə edirlər. Bundan başqa onda qeyd edim ki, Bülvar ərazisində məhz konsert proqramı da təşkil olunub ki, uşaqlar orada da əylənə bilərlər. Mən də elə fürsətdən istifadə edirəm, bütün uşaqları bayram münasibətlə təbrik edirəm və elə bu təbriklə də sözü yenidən sizə ötürürəm.